Oktyabr ayından toylar bərpa oluna bilər. Bu barədə bir neçə gündür ki, sosial şəbəkələrdə və mətbuatda məlumat yayılır. Qeyd edilir ki, Azərbaycanda şadlıq sarayları, mərasim zalları və ticarət mərkəzlərinin fəaliyyəti yenidən bərpa olunur. Məlumata görə, artıq bununla bağlı yerli icra hakimiyyəti orqanlarına göstəriş verilib. Bütün rayonlar üzrə söz gedən obyektlərin işlək sahələri rayon icra hakimiyyətinin əməkdaşları tərəfindən rəsmi qeydiyyat alınır. Yaxın zamanlarda toy və yas mərasimləri ilə bağlı yumşaldılmaların olacağı, eləcə də ticarət mərkəzlərinin müəyyən qaydalarla fəaliyyətə başlayacağı bildirilir. Qeyd edək ki, bir çox ölkələrdə xüsusi qaydalarla toyların keçilməsinə icazə verilib. Belə ki, Türkiyədə şərtlərə görə mərasim zamanı bir neçə nəfərin toplanaraq ailə fotosu çəkdirməsinə icazə verilməyəcək. Cütlüklər də daxil olmaqla hər kəs maska taxacaq. Bundan başqa, mərasim keçirilən zaman masalar arasında 1,5 metrlik ara məsafəsi tətbiq olunacaq. Şənliklərdə iştirak edənlərin sayı isə ərazinin kvadrat metrinə görə hesablanacaq. Qonaqların hərarəti ölçüləcək. Britaniyada isə toylara qatılan insan sayı 30-dan 15-ə endirilib. 6 nəfərdən çox insanın toplaşmasına icazə verilmir. Azərbaycanda toylarla bağlı yayılan məlumata gedincə, Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Əhmədov bildirib ki, toylara icazə verilməsi ilə bağlı onda hər hansı bir məlumat yoxdur. Əgər belə bir durum olarsa, hansı şərtlər, karantin qaydaları təmin olunmalıdır? Bu sualı cavablandıran tibb elmləri doktoru Adil Qeybulla dedi ki, toylarla bağlı hələlik dəqiq bir məlumat yoxdur. Hər halda məktəblər açıldı və məktəblərlə bağlı müəyyən təlimatlar verilsə də yoluxmalar var. Təlimatlar olsa da müəllimlər təəssüflər ki, qaydaları pozurlar. Müəllimlər otağında maskasız oturmaq, toplaşmaq, qapalı yerdə uzun müddət qalmaq, sinif otaqlarının havasının təmizlənməməsi, ən çox toxunulan sətlərin, parta və qapı dəstəklərinin dezinfeksiya edilməməsi buna gətirib çıxarır. Oktyabr ayından Ermənistan rəhbərliyinin düşməncəsinə verilən azərbaycanofob bəyanatları və edilən təxribatlar Ermənistanın Azərbaycana qarşı yeni müharibəyə hazırlaşdığını nümayiş etdirir. Biz, BMT-ni və beynəlxalq istimaiyyəti Ermənistanın növbəti hərbi təcavüzdən çəkindirməyə dəvət edirik. Təxribatların baş verməsinə və gərginliyin artmasına görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bu sözləri Prezident İlham Əliyev BMT Baş Assambleyasının 75-ci video formatda keçirilən sessiyasında bildirib. Təəssüf ki, ATƏT-in Minsk qrupunun həmsədrlərinin fəaliyyəti heç bir nəticə verməmişdir. Danışıqlar imitasiya naminə aparılmamalı, nəticə yönümlü və məzmunlu olmalıdır. ATƏT-in Minsk qrupunun həmsədr ölkələri Rusiya, Fransa və ABŞ prezidentlərinin bəyanatlarında status quo-nun qəbul edilməz olduğunu vurğulamışdır. Biz həmin bəyanatları alqışlayırıq, lakin bəyanatlar kifayət etmir. Bizim real addımlara ehtiyacımız var. 30 ilə yaxın danışıqlar prosesində iştirakimiz sülhə sadiqliyimizin bariz nümunəsidir. ATƏT-in Minsk qrupunun bütün 11 üzvü prosesdə fəal iştirak etməlidir. BMT Təhlükəsizlik Şurasının 853 saylı qətnaməsinə əsasən Ermənistan silahlı qüvvələrinin Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılmasının yenilənmiş zaman qrafiki tərtib edilməlidir. BMT-nin müvafiq təsisatları BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasına və Azərbaycanlı məcburi köçkünlərin doğma torpaqlarına qayıtmasına töhfə verməlidir. Tələbə adı qazanmış şəxslər 2020-ci il sentyabrın 25-dən oktyabrın 7-sinə dək sənədlərini daxil olduqları təhsil müəssisəsinə təqdim etməklə qeydiyyatdan keçməlidirlər. Abituriyentlərin qəbul olunduqları təhsil müəssisələrində qeydiyyatı Ali Təhsil Müəssisələri tərəfindən onlayn qaydada həyata keçirilir. Dövlət İmtahan Mərkəzindən verilən xəbərə görə abituriyentlər Ali Təhsil Müəssisələrinin internet saytlarının müvafiq bölmələrinə daxil olmaqla qeydiyyat üçün tələb olunan sənədlər və onlayn qeydiyyat forması ilə tanış ola biləcəklər. Müəyyən olunmuş müddətdə qeydiyyatdan keçməmək abituriyentin müvafiq ixtisasa yerləşdirilmədən imtina etməsi kimi qiymətləndiriləcək və onun qəbulu haqqında əmri ali məktəbə göndərilməyəcək. Qeyd edək ki, ali təhsil müəssisələrinin müsabiqəsində 66.464 nəfər iştirak edib. Onlardan 42.731 nəfəri, o cümlədən 5.785 subbakalavr ali təhsil müəssisələrinə qəbul olunub. 20.799 nəfər, o cümlədən 779 subbakalavr dövlət sifarişi əsasında 21.932, o cümlədən 5.006 subbakalavr isə ödənişli əsaslarla təhsil almaq hüququ əldə edib. Prezident İlham Əliyev avtomobil yollarının təmiri və tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən,
Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədli Yeni Avtomobil Yolunun 16-cı kilometrindən 30-cu kilometrinə dək 14 kilometr hissəsində təmir bərpa işlərinin və Ağ Şəhər layihəsi çərçivəsində avtomobil yollarının tikintisi işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müvafiq olaraq 8 milyon manat və 4,5 milyon manat vəsait ayrılıb. Azərbaycanın Rusiyadakı səfirliyi Milli Məclisin sədri Sahiba Qafarovanın sentyabrın 21-23-də Moskvaya rəsmi səfər barədə məlumat yayıb. Səfirliyin mətbuat xidmətindən verilən məlumata görə, məlumatda Azərbaycan parlamentinin spikerinin Rusiya rəsmi səfər çərçivəsində keçirdiyi görüşlər barədə ətraflı bildirilib. Səfirliyin məlumatında Sahiba Qafarovanın rəhbərlik etdiyi nümayəndə heyətinin Federasiya Şurasının sədri Valentina Matviyenko, Dövlət Dumasının sədri Vyacheslav Volodinlə görüşləri Federasiya Şurasının plenar iclasında çıxış, eləcə də Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla görüşü barədə qeyd olunub. Bildirilib ki, Lavrovla görüşdə Sahiba Qafarova iki ölkə arasında strateji tərəfdaşlığın yüksək səviyyəsini, eləcə də Azərbaycan Prezidenti İlham Əliyevlə Rusiya Prezidenti Vladimir Putin arasında müntəzəm təmasların iki tərəfli münasibətlərə dinamiz verdiyini vurğulayıb. Sergey Lavrov görüşdə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqlar prosesinin tarixi, Madrid prinsiplərinin yaradılması üzərində işi və onların məğzi ilə bağlı Azərbaycan nümayəndə heyətini ətraflı məlumatlandırıb. ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi kimi Rusiyanın münaqişənin sülh yolu və dinc vasitələrlə həllinin əks olunduğu mövqeyini bir daha xatırladı. Bununla əlaqədar Lavrov tərəflər arasında ATƏT-in Minsk qrupunun həmsədrlərinin iştirakı ilə danışıqların tezliklə bərpasının vacibliyini qeyd edib. Nazirlə deputatlar arasında ətraflı fikir mübadiləsi baş tutub deyə səfirliyin məlumatında qeyd olunub. Rusiyanın təşkilatçılığı ilə başlayan Qafqaz 2020 təlimlərinin davam etdiyi vaxtda NATO-da cavab addım atıb. Qərbin sərt reaksiyasına səbəb olan Rusiyanın əzəli nümayişinə cavabı gecikməyib. Ukraynanın cənubunda Mikolayevska bölgəsində başlayan ortaq qüvvələri 2020 hərbi təliminə NATO ölkələrinin 12 min hərbçisi ilə 700 texnikası qatılıb. Təlim sentyabrın 25-nə dək davam edəcək. Təlimdə Ukraynanın keçən il Türkiyədən aldığı Bayraktar TB2 tipli pilotsuz uçuş aparatları və ABŞ-dan alınan Javelin tank əleyhinə raket kompleksindən də istifadə olunur. Kiyev üzərində ABŞ hərbi hava qüvvələrinin kover toplanları uçuş həyata keçirib. Ukraynanın müdafiə naziri Andrey Taran ölkəsindəki təlimin Rusiyanın mümkün hücumlarına qarşı hazırlıqlı vəziyyətdə olduqlarını göstərmək məqsədi ilə başladıqlarını qeyd edib. Xatırladaq ki, Rusiyanın cənub təlim sahələrində 80 mindən çox şəxsi heyətin iştirakı ilə Qafqaz 2020 komanda qərargah hərbi təlimləri sentyabrın 20-dən başlayıb və ayın 26-sına dək davam edəcək. Qafqaz 2020-yə 80 min rus əsgəri Belarus, Çin, Pakistan, Ermənistan və Myanmadan olan hərbçilər qatılıb. Təlimlərdə Azərbaycan, İndoneziya, İran, Qazaxıstan, Tacikistan və Şri Lankanın nümayəndələri müşahidəçi qismində iştirak edirlər.